الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له نشهد أن لا إله إلا الله وحده لا شريك له ونشهد أن محمدا عبده ورسوله اللهم صل وسلم على سيدنا محمد وعلى آله وصحبه أجمعين أما بعد فيا عباد الله اتقوا الله وأطيعوه إن الله مع الذين اتقوا والذين هم محسنون قال الله تعالى في كتابه الكريم أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم يا أيها الذين آمنوا اتقوا الله وذروا ما بقي من الربا إن كنتم مؤمنين صدق الله العظيم وإلى آخر آية Möhterem müminler, bugünkü hutbemiz selam, yani faiz barisinde olacaktır. Evetsiz mal elde etmeye esaslanan faiz, büyük bir kul hakkına tokunmaktır. Zahiren insanlara yardım ve elaç kimi görünse de, hakikatte çetin vaziyetteki insanların çaresizliğini istismar etmekten başka bir işe yaramayan faiz büyük bir musibettir. Dini ve ahlaki duyguları söndüren ve iktisadiyatın içini gemiren habis bir iştir faiz. İnflasyonu artırmakla varlığının daha çok güçlenmesine, mühtaçların da daha çok ezilmesine sebep olmaktadır. Böylelikle cemiyette tebegeler arasında derin uçurumlar meydana getirir. Halbuki meşhur iktisatçıların diliyle desek, iktisadi cehetten en yakşı seviyede olan cemiyet, inflasya ve faiz nispetini sıfıra indiren cemiyettir. Bununla yanaşı, faizin işsizliği artırmak, suyunu kıymet artırma yoluna, artırmasına yol açmak, yardımlaşmak, sevgi ve merhamet kimi ahlaki duyguları zayıfletmek, menfaatperestliğe tehrik edip, pul ve nüfuz kazanmak herisliğini artırmak gibi birçok zararlar vardır. Faizle pul vermek, insanları çalışıp kazanmak ve istehsal ile meşgul olmaktan uzaklaştırır. Faize alışan insanlar, ekinçilik, senet, peşe ve ticaret kimi temel kazanç yollarını terk eder. Geride yalnız pul ile pul kazanmak yolu kalır ki onun da karın doyurmadığı bir müddet sonra ortaya çıkmaktadır. Faiz büyük çekişmelere ve ardı arası kesilmeyen düşmançılığa sebep olur. Tərəflər arasında düşmançılık ve adavete sebep olmak bakımından faize benzeri yoktur. Faizin en pis tarafı da insanların ona aluda olup uzun müddet ondan xilas ola bilmemeleridir. Yorulmadan pul ile pul kazanmak bazen insanların hoşuna gelse de bu hal fertlerin ve cemiyetin aleyhinedir. Hatta uzun zaman cemiyetteki emek sermaye münasebetlerini alt üst ettiğinden sonra birbaşa faiz yiyen insanların da aleyhine çevrilir. Onların öz aleyhlerine de işleyir bu iş. Faiz bütün dinlerde haram buyurulan bir günahtır. Çünkü onun zararı bilinmektedir. Ayelerde bunun hatta Yahudilere de qadağan edildiği bildirilmektedir. Bir Kur'an ayesinde Uca Allah böyle buyurur. Ey müminler, eğer doğrudan da iman getirmişsinizse Allah'tan korkup selamdan kalan meblağdan, faizden vazgeçin. Onu borçlulardan almayın. Eğer böyle etseniz o zaman Allah'a ve onun peygamberine karşı müharebeye giriştiğinizi bilin. Yok eğer tövbe etseniz sermayeniz, mayanız sizindir. Böylelikle ne siz zulüm edersiniz ne de size zulüm olunar. Değerli din kardeşlerim, Allah-u Teala faiz yeyenden başka hiçbir asi ve günahkara Kur'an-ı Kerim'de müharebe ilan etmemiş ve bu kadar şiddetli şekilde tenkit ve tehdit etmemiştir. Bu hal faizin ne kadar büyük bir günah olduğunu göstermeye kifayettir. Bu ilahi haberdarlıklar arasında
kör və kar davranmaq faiz yeməyə davam edənlərin necə pərişan olacaqlarını bir fakt olaraq hər gün, hər addımda görməkdəyik. Başqa bir ayədə Uca Allah belə buyurur. Sələm, müamilə, faiz yeyənlər qiyamət günü qəbirlərindən ancaq şeytan toxunmuş, cin vurmuş ki, dəli kimi qalxarlar. Bunların belə olmaları alışverişdə də sələm kimi bir şeydir dedikləri üzündəndir. Halbuki Allah alışverişi halal, sələm faiz almağı isə haram qadağan etmişdir. İndi hər kəs Rəbbi tərəfindən gələn nəsihəti qəbul etməklə bu işə son qoyarsa, keçmişdə aldığı sələmlər onundur, ona bağışlanar. Onun işi Allaha aiddir. Amma yenidən sələmçiliyə qayıdanlar cəhənnəmliklərdir və orada həmişəlik qalacaqlar. Cabir radiyallahu anh belə rəvayət edir. Həzrət Peyğəmbər sallallahu aleyhi və səlləm faiz yeyənə, yedirənə, bu müamiləni yazan katibə və şahidlərinə lənət edib. Onlar günah qazanmaq baxımından hamısı eynidirlər deyə buyurub. Başqa bir hədis-i şərifdə belə buyurur. Faiz yolu ilə malını artıran hər kəsin aqibəti malının azalaraq kasıbçılığa düçar olmasıdır. Rasulullah sallallahu aleyhi ve sellem sələm faiz mövzusunda o qədər tələbkar davranmışdır ki, hətta ən kiçik bir boşluq belə saxlamamış və bu mövzudakı ölçüləri son dərəcə həssas bir şəkildə ortaya qoymuşdur. Məsələn, bir hədis-i şərifdə məsələ bu şəkildə izah olunur. Biriniz qardaşına borc pul verdiyi zaman borc alan kimsə ona bir şey hədiyə edərsə qəbul etməsin və ya mininə mindirmək istəyərsə ona minməsin. Ancaq daha əvvəl aralarında hədiyələşmək və yardımlaşmaq varsa bu müstəsnadır. Başqa bir hədis-i şərifdə belə buyurulur. İnsanlar üzərinə elə bir zaman gələcək ki, faiz yeməyən heç bir kimsə qalmayacaq. İnsan faizi birbaşa özü yeməsə də ona tozundan bulaşacaq. Başqa bir hədis-i şəriflərdə də həlak edən 7 şeylərdən biri faiz almaqdır. Faiz alana da, verənə də lənət olsun. Vücuda döymə edənə, etdirənə, faiz alıb verənə lənət olsun deyə Peyğəmbərimiz sallallahu aleyhi və səlləm hədis-i şəriflərində buyurmaqdadır. Dəyərli din qardaşlarım, gördüyümüz kimi faiz vermək qədər almaq da dinən qadağan olunan məsələlərdəndir, əməllərdəndir. Ona görə də bir balaca sıxıntımız olan kimi mənə zərurətdən dolayı olar kimi nəfsani fətvalar verərək dünya və ahirətimizi bərbat etməyəyin. Zərurət tamamən başqa bir şeydir. Bir kimsənin 06 kimi bir miniyi varsa, onun xarici maşın alması və buna görə də faizə girməsi, əlbəttə ki, bu zərurət deyil, bu zərurətlikdən çıxar, bu nəyə girər? Bu elə gözü açıq bir şəkildə harama girməyə girər. Sənin altına keçməyən, üstünə keçməyən bir evin varsa, sənin artıq böyük villa tikdirməkdən ötəri faizə girmən bu zərurət deyildir. Bu artıq gözü açıq bir şəkildə harama əl uzatmağındır. Və yaxud da kiçik gəlir gətirən bir yerin varsa, aman da bunu böyüdüm, bunu daha böyük bir obyekt edim deyə banklara faizə girirsənsə, qardaşlar, bu müsəlmana yaraşmayan bir haldır. Bu müsəlmana yaraşmayan əməllərdəndir. Və çox təəssüflə qeyd etmək istəyirəm ki, ürək ağrısı ilə qeyd etmək istəyirəm ki, bugün banklardan faizlə pul götürən insanlar arasında ibadət əhli olan din qardaşlarımız da var. Axı biz Allahın ayəsini, Quran-Kərimin hökmünü, hədis-i şəriflərdən bizə bildirdiklərini daha gözəl bir şəkildə anlamaqdayıq. Biz Allah və Rəsuluna iman etmiş kimsələrik. Allah və Rəsuluna iman etmiş bir kimsə, kiçicik dünyalıq mənfəətdən ötəri, güzarandan ötəri dünya və ahirətini heçə salar mı, pərişan edər mi? Özünü zülmə uğrayanlardan edər mi? Əlbəttə ki, etməz. Ona görə də qardaşlar, bu məsələdə diqqətli olmağımız lazımdır. Amandır, nəfsimizin fətvasına boyun əyməyəyin. Dinimizin, Quranın, sünnənin bu yöndəki fətvasına baxığın, bu yöndəki buyruğuna baxığın, onunla əməl edəyin.
Bütün bu ifadelerden indiki dövrümüzde faizsiz bir cemiyet düşünmek mümkün değilmiş, değildir kimi bir mana çıkarmakta düzgün değildir. Eğer belə olsaydı Allah Teala faizi qadağan etmezdi. Demeli ki faizsiz cemiyet kurmak, faizsiz hayat yaşamak mümkündür. Ona göre Allah Teala faizi qadağan edir, faizi yasak edir. Ve bir de ki dünya miqyasında fəaliyyət göstərən 1000 bankdan 80'i faizsiz kredit verir. Əgər illa da ki, gedib nəsə bir pul götürəcəksənsə, bunun faizsiz olanına müraciət eləyəcəksən. Xütbəmi faiz yeyənlərin aqibəti haqqında bəhs edən bu hədis şərif ilə bitirmək istəyirəm. Həzrət Peyğəmbərimiz sallallahu aleyhi ve sellem belə buyurdu. Miraç gecəsi bir qrup insanlara baş çəkdim ki, qarınları evlər kimi iri idi. Qaranlarının içi ilanlarla dolu idi və bunlar çöldən görünürdü. Mən, ey Cəbrail, bunlar kimdir deyə soruşdum, bunlar faiz yeyənlərdir deyə cavab verdi. Ələ inə əhsənəl kələm.